Salam hörmətli izləyicilərimiz, bu günləri sizə Xırdalanda Abşeron City kompleksində əla təmirli 2 otaqlı mənzil təqdim eləməyə gəlmişik. Mənzil girəndə çox xoşuma gəldi. Ən çox mən bilirsiniz ki, hörmətli izləyicilərimiz, proyektə çox fikir verirəm ev çəkəndə. Bu ev xırdalığa qədər düşünülmüş bir mənzildir. İndi mən sizə göstərəcəm. Yəni hər bir proyekti verəndə dərinliyə qədər düşünülüb ki, necə bir proyekt verək evə. Evimiz yeri haqqında məlumat verim. Abşeron City-də yerləşir. Xırdalanın düz girişindədir. Girişində yox, Heydər Parkının üzbəüz yerləşir. Düz Xırdalanın mərkəzidir. Giriş qapısını görürsünüz və giriş qapısından girəndə kafel hissəsi istipoldur və görürsünüz burada bir boşluq ev yiyəsi qoyub ki, rahat girəndə qarderobu, üst paltarları, soyunu burada yerləşdirəsiniz. Sonra keçirik evimizin mənzilin qonaq otağına. Belə bir qonaq otağıdır. Gizli işıqlara qədər ev yiyəsi evdə əlavə eləyib və şəbəkə elə bölüb ki, bura birbaşa həm işıq düşsün, həm də rahat havalandırılsın bizim mənzilimiz. İkiyə düzələndə bu ən gözəl proyektlərdən biridir. Giririk deməli mətbəximizə. Belə bir keçid eləyiblər və divarı görürsünüz, biraz artıq örüblər ki, rahat mətbəx mebelini bir divar tərəfdə qəşəng səliqəli yığa biləsiniz. Yəni onu da əlavə eləyiblər ki, sizə rahat olsun. Burada gördüyünüz hissə hamısı istipoldur. Binanın qazı, suyu, işığı var. Abşeron City kompleksində yerləşir. Çox gözəl həyəti var, yaşıllıq, maşın saxlamaq heç bir problem deyil, çünki çox geniş bir həyəti var. Yəni kimin maşını var, son hallarda olan vəziyyəti bilirlər ki, çox önəmlidir ki, binanın ətrafında yer olsun. Həm tam yaşayış üçün uşaqlara oynamağa yer olsun. Bunun qabağında balaca bir parkı da var. Görürsünüz qonaq otağını, yataq otağını, üzr istəyirəm. Yataq otağı da tam qəşəng, genişdir, mən sizə deyim. Nə lazımdır sığacaq. Hələ yer də qalacaq. Sizə göstərim hamam otağını. Çox gözəl kafellərin rəngindən istifadə eləyiblər və duş üçün də yer nəzərdə tutulub. Görürsünüz, bütün aksesuarlar da yığılıb mənzildə. Evimizin qiyməti 106 min manat təyin olunub. Qəşəng, münasib bir qiymətdir. Yeni təmirdən çıxmış mənzildir və yaşayış olmayıb. Proyekti göz önündə. Yerləşmə yerində gələndə özünüz çox bəyənəsiniz. Mərtəbəsi də əladır, 3-cü mərtəbədir və liftli binadır. Bugünə bu qədər. Like qoymaq yadınızdan çıxarmayın. Bugünə bu qədər. Sağ olun.